Baku в качестве места его проведения. Bakının bu finalın keçirilməsi üçün seçilməsi onu göstərir ki, dünya ictimaiyyəti Azərbaycana aparıcı dövlətlərdən biri kimi baxır. Bu futbol maçı Azərbaycanın nüfuzunu, Prezident İlham Əliyevin nüfuzunu sübut edir. Çünki çox az sayda ölkə belə iri miqyaslı idman yarışlarını təşkil etməsi ilə öyünə bilər. Bu, Azərbaycanın dünya ictimaiyyətinə tanıdılması baxımından böyük hadisədir. Dünyanın iki nəhəng futbol klubunun burada qarşılaşması bütün dünyada yayımlanır. Məncə bu, irəliyə doğru atılmış mühüm addımdır. Hər bir mədəni tədbir, hər bir idman tədbiri eyni zamanda öz mahiyyətində siyasi bir yük daşıyır. Azərbaycanda bu final futbol maçının da Azərbaycanda keçirilməsi bir daha Azərbaycanı regionda sülh və sabitlik ölkəsi kimi tanınmağına xidmət edir. Eləcə də Azərbaycana gəlmiş, futbolu azarkeşlik etmək üçün gəlmiş hər bir xarici vətəndaş eyni zamanda Azərbaycan haqqında öz təsəvvürlərini genişləndirir və onlar Azərbaycandakı həyat tərzi ilə Azərbaycanın dünyəvi sivil bir cəmiyyətə malik olması barədə bilgilərə yiyələnirlər. Burada əsas məqsəd sağlam həyat tərzinin təbliği ilə yanaşı, həmçinin ölkəmizin bax, tarixi mədəniyyətini tanıtmaq, bir də Azərbaycan reallıqlarını göstərmək, həmçinin turizm sektorunda inkişaf elətdirmək üçün çox gözəl bir şansdır. Bura gələn bugün futbolu azarkeşlik eləyən həmin insanların ölkədə olan proses, ölkədə təhlükəsizliyin ən yüksək səviyyədə olması, mətbəximizin, qonaqpərvərliyimizin yüksək səviyyədə olması ilə yanaşı düşünürəm ki, gələcəkdə bax, bu fikirləri öz vətənlərində, dostları ilə, yaxınlarından bölüşərək bir daha ölkəyə, yəni turist kimi də gəlmək şansları yaranacaqdır.